Bu gün səhər saatlarında Qarabağda yaşayan bir qrup erməni sakin bölgədə vəqəti yerləşmiş rus hərbi birləşləri vasitəsilə Azərbaycan tərəfinə müraciət edib. Yamas.info xəbər verir ki, bu barədə erməni Telegram kanalları məlumat yayıb. Əmmi məlumata görə ermənilər Azərbaycan rəsmiləri ilə görüşmək fikrində olduqlarını bildiriblər. Onların mülki şəxs olduğu problemlərini həll etmək üçün müraciət etdiklərini bildirilir. Rus hərbi birlərləri həmin müraciəti Azərbaycan tərəfinə çatdırıb. Çatdırmadıkları barədə hər hansı məlumat yoxdur. Bundan başqa Azərbaycan tərəfi də belə bir müraciətlə bağlı açıqlama yaymayıb. Qeyd edirik ki, indiyənə qədər Qarabağda yaşayən mülki ermənlərlə Azərbaycan tərəfi arasında bir neçə dəfə danışıqların olması barədə məlumatlar çoxdan var. Hələ müharibə başa çatdıqdan sonra dəfələrlə Erməni aliləli Azərbaycan nümayəndələri ilə görüşmək üçün zəhdlər ediblər. Həmin görüşlərin bəzilərinin baş tutduğu, bəzilərinin isə alınmadığı da vurğulanır. Bunu da bildirərək ki, dövlət başçısı bir neçə dəfə çıxışlarında deyib ki, Qarabağda yaşayan Ermənilərdən müsbət siqnallar alırlar. Görünür, son 22 gündə öz əzlikləri problemlərdən dolayı mülki Ermənilər artıq çıxış yolu görmədikləri üçün Azərbaycan rəsmilərinə öz sətqdılar. Onlar anlaşmağa başlayıblar ki, başqa şəkildə Qarabağda yaşamaq imkanları yoxdur və yeganə çıxış yolu Azərbaycan vətandaşlığını qəbul edib bizim himayəmizdə yaşamaqdır. Yamas.info xəbər verir ki, hal-hazırda Ermənistandan Qarabağa heç bir maşın hərəkət etmir. Buna səbəb Şuşa-Xankənddə yolda aksiyanın keçirilməsi deyil, Ermənlilər bununla sadəcə özləri üçün təbliğat qurmağa, humanitar fəlakət rəyə gətirməyə çalışırlar. Halbuki yol humanitar məhsullar üçün açıqdır və heç bir məhdudiyyət də yoxdur. Bu əsnada məlum olub ki, Qarabağda yaşayan Ermənlilər meyvə və tərəvəz sardancarlığı çəkməyə başlayıblar. Yamas.info xəbər verir ki, bununla bağlı Erməni fotoqraf Ani Kaqinyan tərəvəz sücanlarından çətdiyi fotoları paylaşıb. Həmin fotolardan də nəzər çıxı, tərəvəz dükanları boşdur və demək olar ki, heç bir çeşid qalmayıb. Həmçinin ərzəh məhsullarla olan dükanların da bir çoxunun bağlanması barədə xəbərlər yayılıb. Qarabağdakı separatçıların nümayəndəsi Matəx Akobyan isə fəciz vəziyyəti belə təsvir edir. Qarabağ mühasirədədir. Erməni vətəndaşlar bir butulka maye yağı alaraq qonşuları ilə birlikdə istifadə edir. Həm də qənat rejiminə keçib. Gedidə ki, bütün bunlar Erməni həyətsizlərinin göstəriciləridir. Bu gün Azərbaycan dövləti Qarağaqda yaşayan Ermənləri nə blokadada saxlayır, nə də onlara ərzaqla təminat məsələsinə müdaxilə edir. Əksinə, Azərbaycan Xarici İşlər Nazirliyi dəfələrlə bəyan edib ki, Qarağaqda yaşayan Ermənlərin bütün ehtiyaclarını qarşılamağa hazırdır. Lakin Vardanian və onun düşüncəsində olan bir qrup separatçı mülki Ermənlərə təzif və şiddət göstərməklə, hətta etiraz edənlərə işkəncə verməklə blokadada saxlayır. Əgər bu gün hər hansı bir mürci Erməni Azərbaycan tərəfinə yaxınlaşıb çəməlik istərsə və ya Azərbaycan vətəndaşlığını qəbul etdiyini bildirərsə onun üçün istənilən şərait yaradıla bilər. Bu dəfələrlə açıqlanıb və bu gün də eyni vəziyyətdədir. Yəni dəyişən heç nə yoxdur. Yox, mülçə Ermənistan var deyən, yəni Harutyunyan və digərlərin oyununa qoşulub belə davam etmək istəyirlərsə, o zaman indikindən daha artıq məhdudiyyətlə üzləşəcəklər. Seçim onlarınındır.